Amanlar, amanlar. Bu qədər saldı məni həsrət amandan amana. Könlüm axırda mənim, düşdü cümandan cümana. Neçə alim yazıb öz dərdini ishar elədi, aşiqin dərdi fəqət kesti zamandan zamana. Dərdi qəmdən qurtarıb düşdü könül hicr oduna. Eləyək indi şikayət mi yamandan yamana? Səni gördüşdə mən ancaq belə dil ötürəm. Boşalır göydə bulutlarda dolandan dolana. Demərəm görməmişəm mən səni çoxdandır gülüm. Görürəm surətini yalnız olandan olana. Könlümün üstə düşən kölgələr o an silinir, başımın üstünə sən kölgə salandan salana. Neçə yol vədə verib, əhdə vəfa qılmadı yar, bəxt yar, qəlbin axır, düşdü talandan talana. Neçə yol vədə verib, əhdə vəfa qılmadı yar, bəxtiyar qəlbin axır, düşdü talandan talana. Düşə bilməz. Bir an nəzərimdən işığım gen düşə bilməz. Dərdsiz başa, qəmsiz başa birdən düşə bilməz. Lağ eylə məcəl aşiqə göy olsa bulutsuz, şox qönçələrin üstünə bir çən düşə bilməz. Yaş ötsə də ruhun diridir, eşqidir ancaq, eşq ateşi vardırsa, can əldən düşə bilməz. Bağlandı könül tellərinin bəndinə möhkəm, keçsən də sən atsan da o teldən düşə bilməz. Endirmə sən öz nəğməni, ey gül, bəmə gezdir. Naləm zilə qalxmış, daha zildən düşə bilməz. Mən bəxtiyaram, ayrı da düşsəm nəzərindən, eşqin ki, nə dildən, nə könüldən düşə bilməz. Mən bəxtiyaram, ayrı da düşsəm nəzərindən, eşqin ki, nə dildən, nə könüldən düşə bilməz. Düşə bilməz. Dinlədiyiniz üçün çox sağ olun, kanalımızın dəyərli izləyiciləri. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyilə. Sağ salama, xoşça qalın.